25 yaşlı Qayena Qrantovna Arzumanyan Xankəndindəki Rusiya sülh məramlı kontingentinin rəhbərliyindən kömək istəyir. Unikal.org Everything saytına istinadən xəbər verir ki, erməni qız 2021-ci ilin yanvar ayında Rusiya Müdafiə Nazirliyinin Qarabağda xidmət edən Artyom adlı baş leytinantı ilə görüşüb. Qızın sözlərinə görə 2 həftəlik görüşdən sonra Artyom inisiyatı dayandırıb. Bundan sonra erməni qız bir həftə Rus sülh məramlısının harada olması ilə bağlı məlumat ala bilməyib. Sonra Qayena Qrantovna Arzumanyan hamilə olduğunu Artyoma bildirib. Hazırda 7 həftəlik hamilə olan erməni qızın valideynləri və qohumları müxtəlif orqanlara müraciət etsələr də baş leytinant olan Rus hərbicisini tapa bilmirlər.